Gideyim ben edeceğim sizi. Hala git de buradan da. Görürsən bu tövlənin işığı hardan yanır? Şirin, bu dilini gün çalır. Görürsən saat 6-da Şirin hara gedəcək bu dilniki qurub? Şirin, mal bazarına gedəcəksən? Hala bu yuxuymuş gəla. Yuxu. Mama. Mama koyun var ki evde. Papan gəlir. Ay mama koyun var evde ma. Nə qoyun ay oğlum? Koyun. Şirin, Koyun. hardan gətirmisən bu qoyunu? Ay mama sen nereden getirmişsin onu ye? Şirin, sənin əziz canlı üçün bu qoyundan mənim xəbərim yoxdur. Ayda bu koyun axtarırlar 100%. De ki, evdə yoxdur. Koyun evde yoktu. Ada get qapını aç gör nə deyirlər. Elime bir şey giyin, elime bir şey Yaxşı giyin. geyinəcəm də. Onu da üstüne bir şey at. Yaxşı. Ne dala bizi yatı be. Bu ne dala, koyun ne dala. Aha. Deməli qoyun buradadır. Ay qardaş, siz kimsiz? Polisdənik. Gecədən bu qoyunu axtarırıq. Deməli siz uğurlamısınız. Bəs o biri qoyunu hanım? O biri şey atam biz bir tane koyun tanırıq o da budur. Deməli birini uğurlamısınız. Yox, oğurlamamışıq. Mən yatmışdım, oyandım, gördüm ki, oğlum Şirin qoyundan söhbət eləyir. Hada söhbət elə deyəndə ki yuxudaydın, başa düşdün. Bunlar mənə naicət elədilər. Hə, başa mən də bunların üstünə getdim, mələtdim də olar, bildin necə? Yəni durdum gördüm elə evdə qoyun var. Gedək, bölmədə izahat verərsiniz. Bölmə. Atam bir dəqiqə bura gəl. Gör nə deyirəm. Saat 6-7 işləyir də səhərə yaxındır. 2-3 saatdan sonra, 2-3 saatdan sonra qonşular hamısı duracaq. Mən istəyirəm ki, qonşuların gözünün qabağında mənə parasan. Özü nə edirsən? Əllərimi qandallayırsan. Özü əllərimi də belə dala aparırsınız məni. Hı? Nə qandal? İzahat verin görək bu qoyun hardandır? Bir dənə də xahişim var. Maşına ki mənə basmayacaqsınız. Boynumdan mı belə tutun, salın içəri. Hə? Bax şey də deyən. Ay cəmaət! Ay qonşular! Durun ey durun, gedirəm içəri. Şirinə parıllar o yanı. Yatmayın. Hazırlayın üz qırxanlarınızı. Yığın pərədəçilərinizi. Şirin qeydiyyatda olduğu yerə qayıdı. Baş sponsorlar Soundride, Bizon, xüsusi sponsorlar Sleepy uşaq bezləri, New Holland traktorları, BYD Motors Baku, SAP, halallıqla ət və süd məhsulları, Green Home Construction, Bizim ev mebel şəhəri, 1-2 dönər shop. Deyirlər bugün bura bir nəfər də adam gələcək. Kimdir? Kimlərdəndir? Deyirlər əvvəl də deyiləsi olub, köhnələrdəndir. Yan kameradan tanıyırlar. Deyirlər onu yaxşı qarşı. Nə ola? Deyiblər, gözünüz. Eşidirsiniz? Canına üşüdümə düşənlər. Elə bilməyin ki, bu təzə virus. Bu virusa səbəb olan bu oğlandır, Villika Şirin. Evə zəng eləyin. Deyin ki, baş ağrı, qarın ağrı, ürək bulanma, qorxu, nə dərman varsa hamısını sizə göndərsinlər. Çünki canımızı xəstəlik salan, tülükü çığırtılı Şirin qayıtdı. Mənə baxın.
Kim burada vajene göstərəcək, hörmət görəcək. Hörmət göstərməyəcək, day bilmirəm nə olacaq. Burada hamı bir-birinə hörmətlə yanaşır. Rast ki gəlmisən, gözümüzün üstündə yerim var. Xoşuma gəldin. İlk dəqiqələrdən gözümə görün. Yaxşı. Mənə bax, bu yer kimindir? Ora mənim yerimdir. Bəs o yer kimindir? Ora mənim yerim. Bəs bura? Bura mən. Lap yaxşı. İndi bunu damına kimi qarışdırın. Təzə əldən başlayaq. Başa düşdün? Buramısı mənimdir. Bildə ki, mənim sözümü printer kimi içəlləməyin. Kserokopiyamızı gedin o yanda çıxar. Qədiş, sənin statyon nədir? Mənim statyam çoxdur bura. Cürbəcür statyam olub. Hələ çaşbaş qarmışam. İnanırsa o qədər statyam olub ki, bu xaricdən mənə təzə statya gətiriblər. İndi bir-bir sayın. Yox, Qədiş, ehtiyac yoxdur. Ay sağ ol. Yorma da məni qaqa. Danışsan, adamsan, adam balasısan. Özünlə qoyun kimi aparsan. Bax, bir yaxda 50-dən sual vermişəm sən. Baxın əlim, aşda bunu, nə olar? Bu nətər yemin? Qaqa, mən bax. Mən, qoyun, mən, xanım. Xosu, ətirəm gəl buna para qaytaraq. O bizə problem yaradacaq ya. Bax sonra Şirin kimi salacaqlar biz ikimiz də çərik. Başın xarabdır, hə? Qaqan ölməyib. Qaqan, qoyunun dilim bilir. Gör nətər danışacaqam bu. Ha, nə gic-gic danışırsan. Qoyunun dili var ki. Hə, qaqa, mən tətildə, kənddə sobanı işləmişəm, bütün qoyunların dilini bilirəm. Hələ bir dənə qoyun var idi, qaqa, onu düz bir marketə göndərdim sigaret almağa. Sonra neynədir? Kəs özüydü. Sonra yox, sonra məlum oldu ki, bu satıcı ilə əlbir olub, mənə qiymətdə soxulmuşlar. Ha, nə gic-gic danışırsan la. Biz görmüşük ki, bir ayla bir şiir əlbir olar. Ha, bir qoyunla bir marketdəki satıcı qaqaş niyə əlbir olsunlar ki? Xosu düz deyir də, qoyuna başa salırsan dediyini eləyir. Mən özüm yoxlamada işləmişəm fermada, ondan bilirəm. Nə yoxlamısan ki sən? Əlimdən toyuğun yumurtası. Ona görə deyirdin, əlim hər yana girir, mən hər şey bazaram. Ay, sərma. Dədənə, qanacağın mərfətin qanacağın olsun. Gör nə deyirəm, qaqa. Bax, sənin o dostun var, qoyun dostun. Ona görə bizim dostumuzu içəri salıblar. Deyir görüm, səni bura kim gətirdi? Nə deyir? Deyir, hər qoyunu öz ayağından asacaqlar. Mənə bax, gəl. Süni intellektdən soruşaq. Süni intellekt, soruşaq. Gəl. Qaqa, qoyunla nətər danışırlar? Yaxşı, mən indi danışıram. Süni intellekt, ayıb deyil sənin üçün. Adam belə danışar et. Bu başı getdin ya, deyəsən. İncimə, amma qoyunla danışmaq istəyən adamın qoyundan nə fərqi var, Başın qarabdın, sən, bu çatdı öyle çatdaqdır. Konum at gəl deyora. Bu başı gedim, Yaxşı da, qutarda, bilən nə dalaşsın. Sən də görmə, mən də. Mənə bax, getmişkən, gəl bu qoyunu da para qaytaraq. Mən bu bizə problem yaradacaq, qalacaq küçələrdə, Yox, danışacaq. Bir şey pişirsən, qoyun, sən də məni görmə. Deyən bir dəqiqə, bu medalyon mənə nəsə tanış gəldi. Mən bunu orada görmüşəm. Sən görmə, boynu qaldır balam. Dostlar, bilirsiniz ki, bir həftədə oğlum tutulub. Bugün onun yanına gedəcəm görüşə. Mənə ehtiyacı olan şeylərin siyahısını yazıb göndərib. Bax, deyirəm sizə, nəyə gücünüz çatır, nə əlinizdən gəlirsə, onu göndərin mənə. Gözləyirəm. Mən küçəyə çıxa bilmirəm. Mənə deyərlər ki, bunun oğlu tutulub, əri də ki, atıb gedib. Bu nəyə çıxır çölə? Utanıram da adıma söz çıxar. Türmədə adama nə lazım olacaq ki? Corab, üzqırxan, bir də xırda xuru şeylər. İndi o siyahı var, onu göstərəcəm sizə. Deməli. Bir dənə kiprik qaldıran, bir dənə layner, bir dənə qırmızı, bir dənə bardo pomada, bir dənə pudra, bir dənə də tuş. Bax dostlar, göndərdiyiniz şeylər təzə olsun yoxlayacağam. Bir də indi adını yazacağam, mənə tuxu göndərərsiniz. Həmişə o tuxudan istifadə eləyirəm. Şirin mənə deyir ki, mama, sənin qoxuvu almaq istəyirəm. Bu sözü deyəndə elə unursundum ki, çox pis oldum. Bir də 150 dənə sabunlu üzqırxan, 100 cüt adi, 150 cüt də kəsik corab. Başa düşmədim, türmədə kiprik qaldıran neynir? Ay bala, nə danışırsınız? Oğlumun bir həftədə gözləri yoldadır, həsrətlə yol gözləyir, ona görə də yazıb. Bir də axırıncı bir söz deyim, iPhone istəyirəm. Hər gün üzümün qırışlarını çəkəcəm ki, balam gələndə görürsün ki, mən nələr çəkmişəm. Nəysə, əziz dostlar, indi mən canlını bağlayıram. Gedim görüm qonşular mənə nə köməklik eləyə bilər. Sağ olun, gələndən sonra sizlə canlını açacağam. Sağ olun. Görüm nə əldə eləyə bilirəm. Bu bizə yad deyil. Tanışındır.
Yox, maşının adıdır, BYD. Yəni ki, bu bizdən yad deyil, qaqa. Xosu müəllim, çox üzr istəyirəm. Bu maşının adı Build Your Dreams'dir. Ana, sən bu maşının adını hardan bilirsən? Bu maşınla mənim ortaq cəhətlərimiz çoxdur. O da rasxozsuzdur, mən də rasxozsuzam. Bu maşın da 100-ə 200 litr benzin içir, mən də günə 2-3 stəkan su içirəm. O da tokla işləyir, mən də vaxtilə tokla işləmişəm. Bu neçə vaxtı mən adaptörünü görməmişəm axı. Mən də görməmişəm. Mən uzun müddət Namiq Qaraçoğlu'nun power bankı olmuşam və onun adaptörünü daşımışam üstümdə. Aşpaz olub, power olub, nə deyil? Hə, power bank olub. Nəsə, mən... Yaxşı, indi mən nə deyilsə o qoyunun boyundakı asılan o medalyondandır, o maşındır, ha? Məncə burada gözləyin, mən bir dənə geyim baxım gəl. Nə yedə, onu dəydaş gör, nə deyil? Ben başını itireyim, mən deyil, spor edeyim məndən. Yenə mən ut da. Hələ bax. Bu o da öyle, səhv görmüşük. Səhv görmüşük? Ha. Deyəm də, hə. Deyim yox, ha. Maşınım yoxdur zaten qoy, maşına aid nəsə olsun da üstündə. Git sən. Nə deyim, yox, bunu var. Oqtayım, gəl çıxdı Oqtayım da. Bugün axı möhtəşəm gündür. Bu qonaq gələndə stolların açılmağı ilə sevinən, fəxr eləyən şirinin tutulmağını qeyd eləmək lazımdır. Normalini konkret qeyd eləmək lazımdır Oqtayım. Gəl çıxdı Oqtayım da. Bu nə viddi verirsən? Transformatora girmişsən Oqtayım. Yox. Oy! Ya bu əhd eləmişdim ki, Şirin gedib türməyə düşsün. Karanlıqdan avtovağzala, oradan da işə dizin sürünə gələcəm. Onu eləyirdim də. Oqtay, mən deyirəm sən bu 15 dəqiqəlik yolu 4 saata niyə gəlsən? Heç olmasa manatlıqdan müştəri zat götürərdin də. Tək qalmazdın da, darıxmazdın da Oqtay mi? Başın xarabdır, nə darıxmaz. Belimdə daşıyım mən onu. Taksiyəm elə bir. Bəs üzvə gözvə, bu nədir bu üzün gözün, bu nə söhbət Oqtay mi? İçin kuruğuna gəlib çatanda, kuruğu gözləmədim sol tərəfi. Bir dənə çeşqol, nə tər vurdusa, üçün kuruğundan getdim, düşdüm 4-ün kuruğuna. Bir mikrorayon qabaq düşdüm də elə bil. Halal olsun sən Oqtay mi? Maşınla pozmadığın qaydaları dizinlə pozmusan, qoşa xətti tapdalamamsan. Tapdalamışam. Elə ki olar, qoşa xət mənliydi. Aktaycık, qoşa xət. Deyəsən telefonun orada yayılıb, bu hardan bildi? Niyə də, Aktaycık, bəs nə olub sənə? Mənim üçün quruğundan maşınları Aktaycık! Hə, boşum, Aktaycık, deyirəm ki, 2 xət. 2 xət, hə, yəqin bu kiməsə mesaj yazıb. 2 xət göstərib, ona görə belə sevinirdi. Oqtay mı? Çox vaxt 1 xətdə axı. Aktay, xamlə. Xəmlə? Nə bu? Qadınadır, acdır bu. Anne, həmilə bu əməlli başda hamilədir Oqtay mi? Sən baburda qoşa xətti tapdalamısan. Oldun ata, təbrik edirəm. Ay Fərman! Ay yox, mən istəmirəm, ay Fərman. Ay yox, mən bu prosesləri 25 il əvvəl keçmişəm də. Mənim indi uşağı bağçaya, məktəbə aparan yaşım deyil axı. Aktaycık, indi məni qulaq as. İndi sən bilirsən də hocam, mən həmilə aşkayam, həmilə aşka burada bax, həmilə. Aktaycık, gör nə deyirəm. Mənə qulluq lazımdır. Ona görə gedirəm səni evə, sən ubojisi var, Mirvari. Qoy məni qulluq eləsin mənə. Çünki mən uje vsyo həmiləyəm. Həmilə aşka. Sən nə danışsan, ay Nasya? Mirvarinin paltar yumaqdan vaxtı var, sən qulluğunda dursun. Bütün gün o paltar yuyur. Mən bir sviterim var idi, onun üstüne yazılmış ki life is beautiful. Onu o kadar yuydu ki üstündeki yazı silindi, tamam ayrı yazı geldi. Var idi, qafiyə var idi evdə. Rəşadın ayaqqabısı Məştaqa kəndində batıb, tələbən balayəliyə maz ver. O qafiyə yazılıb, ben sinəmdə, heç mən meyxana vəskarı deyirəm mi? Qapının bağlanma atam. Qoy içəri biraz havalansın. Nə olub balam, ona da bir dənə sözüm olmur, Allah olsaq bağlayıq. Belədir ki, belədir də pisdir. Quru yaş öyrəşmiş. Hala faxın yemiş. Anam qardaşım.
Necəsən lan, Lupa Qədir? Tanımadın ya. Buna bax hala, mən sənin üçün əylənəm səninlə görüşmək üçün. Sən görmüsən birdən ikdən mən kimisən qabağında əyilim. Çıx stula görüş ala mənlə ala. Ay sabah belə. Gel şey otur. Kanımız qaraldı ya. Bir şey olar ha. Neyin rüstü ala, necəsin? Hə, dayı, nə varmır, neynəmin, yaşayırıq da görə. İnanırsan, qonşuna dil xorulub ya. Görürlər ki, məhəllədə yoxsan, deyirlər ki, şirin məhəllədə olmayanda məhəllənin dadı duzu olmur da qaqa. O qədər pis oldular ki, qaqa. Götürdülər bu 100 manatdan atışdılar, 2 avtobus, getdilər rayona qaqa. Baxıram storydə bu yemək, simək, kabam, zız, anəm var şu. Mənə görə dil xorulub evlər rayona. Qız bız. Mənə bax, əsas mama necədir, mama? Mama yaxşı, narahat olma. Bütün gün TikTokdadır, hamı tıklayır. Qəşəng, Nastrensiz adı yerində. Əsas o tıklayırlar da. Narahat olma, dedi gələcəm yana. Mənə bax, məhəllədə köynələrdən kim qalır? Şahin dayı sağdır la. İnan sana Şirin, bir həftə 4 içərdəsən, mənim üçün vurduğu megabayt vardı ya. Hələ indiyəcən qurtarmayıb. Doğrudan. Ha, paketi istifadə edirlər. Qaqamın nəni bərəkətlidir özümün, o 2 manatlıq işıq yüklədim lan qaqa. Hələ də yanır işığımız. Dünənləri xosu ilə oturduq çayxanada. Ala bir dənə süfrə qurmuşuq. Ləzzətli də, belə qiyamət. Sənsiz boğazımızdan keçmir. Mənə yeməyi gətirirlər. Bu nədir da, bu nədir da? Sağ. Bu nə ya? Budu kim dişləyib ala? Dinaşo, boğazımızdan keçmədi qaqa, sənsiz. Orada 2 dənə deyin ya, biri budun dibidir, biri də buddur. Boğazımızdan keçmir, gətirdik sən qaqa. Ala xəstəsiz. Dişləmiş budu nə edirəm ala? Gör mama öz əlləri ilə sənin üçün nə hazırlayıb. Bir səninlə gətirmişəm. Yemək, şirniyyat, nədir o? Mənə bax, mama nəşriyyatda işləyir axı. Crossword düzəldir. Ha, öz əlləri ilə düzəldib sənin üçün bu crosswordu. Özü bir sən nə deyir? Deyir ki, Şirin özümüzünki. Qoy cavabları da verim ona. Orada vaxt itirməsin. Cavablar yazır ki, vaxt itirməyəsən. Fikirləşib vaxt itirməyəsən. Ha, fikirləşmə. Allah, mən burada da lazımdır, vaxtım geçsin də ala. Qoy qaraqalamını. Eko, sən mənə gətirilmişsən. Demək ki, giyinmədiyin köynə paltarları gətirilmişsən. Şirin müəllim, ağzımdan aldınız mənim sözümü, düz deyirsiniz. İndi sənin ağzının üstündən bir dənə şillə vuracam. Ağzımdan aldınız. Mənə bax, qoyundan nə xəbər? Dərman deyirsən qaqa. O heç, o barrandır, barran. Eşitirsən, oğurlanan qoyunu deyirəm. Qardaşların ölməyib ki, sən içəridə qalasan. Proses gedir, iş gedir. Oğru gəlib özü boynuna alacaq. Narahat olma, həll eləmişik. İş gedir, hə? Hoşsa elə dün ki, surokum qutarana kimi yatmayayım da burada. Tez çıxın, başa düşün, tez çıxın. 2 saat əvvəl çıxarsan, nə olar ki? Mənə 2 saatda 2 saatdır da. Eşitirsən, sənə bir dənə siyahın verəcəm, aparıb verəcəm mamaya. Buraya gələndə hamısını alıb gətirsin. Bir də Reyhanıma deyin ki, darıxmaz. Vaxt bizi ayıra bilməz. Gələn, hamısını yazılıb qoy. Qaqa, mənə baxın, bəs bu sənə telefonla danışmağa icazə vermir. Telefonla danışmaya dedik, mən burada telefonla danışsam görə hamı telefonla danışır. Başa düşdün, hə? Eləyənmirəm o. Divarlar nazikdir də, eşidirlər. Eynən bizdə kimi qaqa. Nə danışırlar, hamısını görürük. Yaxşı, gizləmə. Heç nə. Gəlsən. Belə özümüzdə hər şey yaxşıdır da. Hə, qaqa. Narahat olma. Kövrənmə ala, kövrənmə. Bilmiyorum, darıxdırmıyorsun qaqa. Keç ala, şapdilley. Mirvari! Oy, ölmüşdüm ey. Sən bizim evimizə necə girmisən? Ay qız, düz 1 saatda səni çağırıram. Eşitmədin? Mən də ailə tərbiyəmi göstərib pəncərədən atdım özümü içəri. Düz 1 saatdır burada sənə baxıram. 1 saatda sən bu güzgünü təmizləyirsən. Nə axtarsan, nə orada? Silirəm, ürəyimə yatmır da. Qıraqdan baxıram, elə bilim yenə nəsə var orada. Bax. Dəli olmusan, o sənin öz şəklində. Onları o tərəfə qoy, sənə söz deyirəm. Şirinin tutulma səbəbini öyrənmişəm. Doğrudan, niyə tutulub ki? Sizin ailəyə göz dəyib. Göz? Hə də. Qohumlarınız Reyhanın yanında Şirin kimi belə enli kürək, Brüsli kimi oğlanı görüb gözləyib. Bu göz sabah bir gün Oqtaya da deyə bilər ha, deyirəm sənə. Oqtaya göz dəysə, o boyda biz neçə kimi idarə eləyəcək? Biz də kasıblasaq mən silib ala bilməyəcəm. Mən də onu deyirəm də, sən çox yaxşı qızsan, məni yormursan. Bir dəqiqə içində özün beynində belə quraşdırırsan da o tərəf. Bu gözün qarşısını almağın bir yolu var. Evdən nəsə çıxmalıdır. Nə? Hələlik işini, təmizlik vasitələri olsa bəs. Mən görmüşəm, sizin depoda hər şey var. Bax. Slipi, mop, vidrə, əlcək, sapok.
Hələlik bunlar bəsdir. Nəğdi slipi. Ala, bu var. Gedir qalanları da aşağıda verim sənə. Gedək. Düş qabaqma. O görsünüz qaqaş. Həyata düzgün vid verməsəz, axırı o belə şirin kimi olacaqlar. Eşitdin ki? Bax budur. O məsələ budur. O belə şeylər. Oo, işləməyən saatını toya taxmaq üçün atmayan şirin gəldi. İçəri şirin. Ha, bizə fərqi yoxdur. İçəridir yoxsa çöldür. Biz qolumuza işləyən saat taxmırıq. Çünki bizi heç kim idarə eləyə bilməz. Görün niyə gəlmisiniz? Ha, xalama olayım. Əyib olmaz bizi üçün. Sənin çətin vəziyyətin olsun. Biz də gəlib sənə deyməyik. Sənə görə ən çox sən nə pis oldun qaqaş? Al, neçə ildir Reyhanı sevirsən, toy xəyalı, qur, ora, bura, axırda da mənlə evlənsin. Necədir? Əzimmidir? Eşidirsən ha? Mən içəridən çıxıcıyam. Reyhanla da evlənəcəyəm, bildin? Bunda bir necə olub? O göyə baxırsan, o ulduz sürüşürsən də bir arzu tutursan ha. Baxsan, orada tutuzdura bilirsən, qaqaş. Şirin, sənə bir kitab gətirmişəm. Vaxtın olanda oxuyarsan. Baxın. Bu nə kitabıdır la belə? Nakam sevgilər mənim qaqaşım. Götür, oxuyarsın. Zaryatka verən kitab. Tarixdə gör nə qədər sənin kimi sevib qovuşa bilməyənlər olub qaqaşım. Oxu bəlkə bir təsəlli tapdın oradan. Hə, ay bir manatlıq çayxana, tualetin qapısına zajqalka ilə sevdiyinin adını yazanlar. Eşidirsiniz? Nə qədər ki surokumuz da surok gəlməyib. Durun basın bayıra. Şirin, qaqaşım, sən narahat olma. Bu kameradakılar hamısı tanışdı. Əgər burada səni gündə bir dəfə döyürdülərsə, tapışacağam ki, 3 dəfə döysünlər qaqaşım. Belə nəfəsin kəsənə qədər qaqaşım. Hadi basın bayıra. Oxu ya. Xalama olayım. Allah qapı açsın sən. Çıxanda mənə cümləni təsbih düzü qoşarsan. Təsbih, ara gedir etdin ara. Söyle onun təsbihlə, hə? Gələn gedən təsbih. Doğrudan kravat istədi. Türmədə özləri verir də kravatı. Neyinir indi? Aynen, şana öz qulaqlarımla eşitdim də. Deyim, mənim burada yerim yoxdur. Gecələrin yata bilmirəm. İndi mən loteriyanın pulunu alıb şey verməliyəm, kravat almalıyam. Bu Şirin də məni işə saldı. İndi cəmaatın pulu mən neyniyəcəm? Gedib ona kravat alacağam. Deyinən, ay Şirin, sən ömründə kravatda yatmısan ki, indi türmədə məndən kravat istəyirsən. Neyniyəcəksən türmədə kravatı? Ha. Deyirəm, bu bizim evin də parkovkası yok. Geç-gedə uzanır ya. Ha, bu orada parkovka olar. Yaxşı da marşrut işləyirəm ya. Amma sən zan kravatı al, taksini aparaq. Marşrutdan ara qoyacaq kravatımızı. Dəlisən sən? 10-15 asnaqlı yoldur da. Mən öz cehizlərimi 274 nömrəli marşrutla aparmışdım. Ona marşrut var. Niyə yox idi? Şəhərdə təklik idi, amma var idi. Nəyəcən içinə mən yenə pul vermişsən. Yox, minmədim ki, pul verim. Cehizləri qoydum marşruta, başı batmış şərbət də qarşıladı. Nəysə, gör kravatı hansı dükanda satırlar. Tez alaq çıxaq. Gələ bura girək, gəl də. Reyhan, necəsən? Biraz ehtiyatlı ol da. Mən olmasaydım necə olardı? Arkadaşlar, çürüyü bey. Fərman, çox sağ ol. Əslində çox qorxdum. Mənim həyatımı xilas elədin. Bu aralar çox fikirliyəm, Şirinə görə. Salafandakılar da yəqin ki, evdən Astanovkaya qədər qonşunun maşını ilə gedən Şirini almısan yəqin ki, ha? Hə, Şirini almışam. Çox sağ ol, Fərman. Sən mənim həyatımı xilas elədin. Amma bu o demək deyil ki, mənim yanımda gedə bilərsin. Təşəkkür edirəm. Fərman bəy! Gəldim, tapdım. Bağışlayın gecikdi. Balaca budu axtarırdım ki, Reyhan xanımın qabağına atan zaman ayaqları əzilməsin. Of, Fərman, bəsdir də. Ayıb olsun sənə. Mən də bayaqdan özümü sənə borclu hiss eləyirəm. Uf. İyisən.
Sənə adam baxanda boyun, buxunun, qaşın, gözün, vidin, fasonun, ala diksiyan var ki, möhtəşəm. O Kadir İnanır kimi danışmağın var sənin bir dənə. Danışmıyor, necə idi o? Beni bağışla, bir daha olmaz. Salam, da heç olma, budur da budur. Və bu cisimdə, bu dəxlisiz ruh nədir, gəlib səni tapır. Arkadaş, bununla bir maraqlı onda ala da. Ala adama bir zaryatka ver də. Kəna. Yakamı bırakın. Oynamayın gururumdan. Ala bıraxdım. Ha, amma bizə nə edəcəksən? Sən özünün yaxasından tutacaqsan qaqaş, özünü döyəcəksən, səsli küylü. Mənim də əsəblərim sakitləşəcək. Olmasa vid verəcəksən qaqaş. Başla. Olamaz. Budur. Düş! Budur. Kimi sensen bırakın. Ha. Bırakın beni kimi sensen. Bırakın. Aha. Bırakın. Neyse ala. Şu an ne işin var? Sana sana başını patladıran bir de Kenan'ın artıq eski danışırsan. Ala yığışdır mı komedyanı? Davay ala, məhəl özə. Neyse ala, havaya təbiyyatsan. İqran çox sağ ol. Ha, neynədin denən görün? Fərman müəllim, o dediyin məsələ hazırdır. Qohum məğrəbədə, məhəllədə nə qədər panyatqalı, tərbiyəli, qanacaqlı uşaqlar var. Hamısına demişəm ki, Sandroid işçi axtarır. Düşürlər işin üstünə. Sonra nə dedin? Sonra dedim ki, minimum 1000 manat aylıq gəlirim var, elektrikli maşınlar nə qədər istəyirsən var. İşdən sonra maşın qalır qapının ağzında, ürəyin istəyir sürərsən, evdəkiləri harasa aparıb gətirərsən. Ondan sonra da taksi lisensiyasını almağa kömək eləyir şirkət özü, raskotları da özü bakrivat eləyir. Sən əsas şey deməmsən ki? Ayda, yo dedim ki, çaxçıq da olur. İri belə çaxçıq olur ki, hələ gündəlik raskotları çaxçığına nə var ne yox. Söv, vid verən söhbətdə. Görsən qaqaş, cəmaat qaz vurur, qazan da olur mənim qaqaşım. Sən də burada özünü döyürsən, özünü vurursan ala. Qardaşlar, proqramalıyıq. Nə oynayaq, biz sürə bilmirik ha. Mən bilirəm də nə necə sürürlər. Prosto ki, bir nəfər lazımdır ki, əlsin orada pedalları bassın. Mən də onu çıxardım oradan. Çəyğim artmır. Sürəmirəm. Neynə? Ayağım çatmır deyirsən. Eyb yox, sən oğla gətir. Sonra biz kömək eləyərik, sən ayağın pedala basarsan, eyb yox. Ay git, traktor uğramırıq biz, şofer uğramalıyıq. Şoferi? Sən bostanın ortasında müqavva kimi diyana bilərsən. Müqavvandan ha? Müqavvandan danışmayın, özümə elə bir bayda istəyirəm. Çuçila. O bostanın ortasında dayanır belə qurt-quş qovan var, Müqavvadır o. Dayanıram. Sən dayanırsan bostanın ortasında çuçila kimi. Bax, traktoruna gəlinəndə sənin üstüvə tullanırsan onun qabağına. Bizlə şofer, oğrayıb qaçırıq. Yaxşı. Dayan bir dənə çuçila kimi bax. Hələ boydur ya. Özüm girdim traktorun altına, traktorun TTK-sını oxuyurdum. Deməli 6 sindirli motordur, 130 at gücüdür, ilkini ödəniş edirsən, 40% dövlət dəstək olur, 60 aya faizsiz bir gündən köfələ, Allah bərəkət versin. Ay, Xozay! Ne oldu sen maşının altına ışıtırsın? Ha, necə nə oldu? Görmürsən, körsən. Ha, bu boyda adam görmür. Ha, sürə bilmirsən, sürmə də bunu da. Sürə, gör neyləməsin, yazıq ye. Ha, səlil oldu ye bu ye. Neylədin ola? Vurdum. Aktayçık, sen mənə еще 5 ştuk alırsan. Bunlar? Aha. Nasıl sen gazla tormuzun yerini öyrən, Gazı basıb hara gedirsən sən? 5 dənə maşın, 5 dənə çörək dörək, evə gələndə alım qoyum mətbəxə. Ay yox, sən başa düşürsən, bu biznes. Nə biznes? Qulaq as, sən 5 dənə maşın götürürsən, verirsən Soundrayda. Onlar sənin üçün şoferlər tapırlar, sən də 5 aya bir maşını bulup çıxardırsan. Bu baş ayrı başlı. Yoxsa mənim qabağıma çıxanlar hamısı deyir ki, gözəllik salonuna istədim. Sənin başın biznesə yaxşı işləyir ha, Nastya. Baş sponsor Soundtrack. Oktay, gəldim səninlə bir söhbətləşək. Şirin, sən kim, mən kim? Mən o boyda şirkətin yiyəsi, məşhur Savarez Oktay. Sənsə məhəllədə özündən balacalara əl qaldıran Vilka Şirin. Yer get buradan, yer get. Oktay, belə özün bilərsən, amma mən əli boş gəlməmişdim. Birini sən almışdın, birində özümə. Dedim söhbət elə bizon içi.
Birin, əslində mən elə məşğul adamam ki, boş-boş söhbətlərə mənim vaxtım qalmır. Sənin bir söhbətin var, məhəllədə uşaqlar üstünə düşüb səni belə siləmişdilər ha. Bax o söhbəti danış da, elə xoş duyuram. Baş sponsor Bizon. İqa, bu New Holland traktorundan birini də biz almalıyıq ağaşım. Optan görsən necə qazanır. Gör bu necə qazanır ki, mənim kimi oğlan göndərib ki, işə nəzarət edeyim ağaşım. Fərman bəy, indi gör orada nə qədər gəlir var ki, həm sizə verirlər, həm də siz oradan hesablayıb bizi dolandırır. Ha, belə pis çıxmasın, nə qılarsan, mənim gəlirimi hesab. Fərman bəy, sizə bir yaxşı, bir də pis xəbərim var. Aha. Pis xəbərim odur ki, Oqtay həmişində deyib ki, traktor olmayana qız vermə. Allah nasıl pis xəbərdir? Zordu ki bu. Bomba kimi də xəbər deyib, mən zayiyyatqa verdim, necə lazımdır. Ha, Şirinin pulu hardandır? Geçsin New Holland traktoru alsın qardaş. Şirinlə Reyhanın ki qutardı. Game over qardaş. Yaxşı xəbərim də odur ki, New Hollandı faizsiz lizinqdən almaq olur. Özdə 60 ay. Aylığı da o qədər münasibdir ki, traktorla işləyib öz aylığını çıxardır. Bu nasıl yaxşı xəbərdir? Ha, məzələnsəsən mən. Əlbəttə yaxşı xəbərdir Fərman bəy. Beləliklə sevənlər də qovuşar. Ha, sevənlər qovuşacaq ha? Yaxşı, yaxşı. Mən belə vaxtım ki, sən New Holland traktorunu sevdi. Mən indi sizi qovuşduracağam qardaşım. İqar, bunu qoş kodan əvəz ora. Çıxamam. Sən video verəcəksən sən. Bunu mənə eləməyin Fərman bəy. Allah. Xüsusi sponsor New Holland traktorları. Ay Şirin qardaş, necə oldu sən getdin 10 nəfərlə söhbətə, oradan sağ-salamat çıxıb gəldin? Nə var? Qaçmamısan. Qaçmaq, hala sən də danışsan ha. Hala mən əmim dinlə ova gedirəm ki, bizdən ördəyi vurarlar. Mənə deyərlər ki, Şirin, qaç ördəyi götür gəl. Hala ayıb da la qaçmaq. Bizə yaraşmır hala. O bəs necə oldu 10 nəfərsinə salamat tutunuysan? Hala qoy danışım da. Gəldim çatdım. Gördüm bulan qılavuzı deyəm, mənə belə baxır. Bu üstə bir də analiz elədim. Bu da bıçağını çıxartdı. Hala mən də əlim atdım kloka. Bilkarı çıxartdı. Hala yox sabun ətirli kalabasasını çıxartdım. Dedim atam, doğra yeyək. Bu ne? Bu doğradı, yedi. Dedim atam, davay, dalaşmıyor. Hala yox hala, necə yəni ki dava eləyir. Dedim hala, mən hansı oğlanla sap kəsmişəmsə, yəni çörək kəsmişəmsə, mən oğlanla heç vaxt dava eləmərəm, başa düşdün. Söhbət də belə bağladı. Xüsusi sponsor SAP halallıqla ət və süd məhsulları. Əri Siryozum. Siryozum, o gün sən mənə qayıtdın dedin, Padruqamın əri bir vaydı siyir 06 alıb. Padruqamın da oynan şəkil çəkdirir, hər gün qoyur statusa, WhatsApp-a azıq verir. Mən də fikirləşdim ki, Şirin, Reyhanın o qızdan nəyə əski idi? Ona görə sənin üçün bu şəraiti yarat. Mən səni çox sevirəm. Mən də Siryozum, mən də. Etdisən, də sənin şəkilləri bir çəkin, sən də qoyur WhatsApp-a, statusa, hamıya azıq ver. Gəl, çək. Deyəm. Yaxşı çək. Deyəm. Ay sağ. Bəh. Necədir? Yəni, bir daha gör. Gələ Siryozum. Baxın, ayda, Şirin bütün şəkillər super alınıb. Bilirsən də bu maşın plug-in hibriddir. Yanacaq sərfiyyatı da çox azdır. Gedib Bakımı gəzək bu vaydıyla. Yox, Siryozum, mən maşını yəysə qaytarmalıyam. Necə yəni yəsinə qaytarmalısan? Sən almamısan maşını? Yox, tanış uşağı var onun maşında. Dedim ki, gətirin bana sənin üçün şəkilləri çəkim, təzən apamı qaytarım özümə. Şirin, ayıb olsun sənə. Xüsusi sponsor BYD Motors Baku. Hazırsan? Allah hazıram liboy söhbətə. Kim söz çatdıra bilməzsə Reyhandan uzaqlaşır. Dava. Ha? Mən razı. Başlayıram. Silip uşaqlarda pişirməcə yaradım. Silip uşaqlarda allergiya yaratmır. Silip uşaqlarda səpki yaratmır. Silip təmiz su toxuması, üzvü pambıq və təbii bambuk lifləri kimi ingrediyentləri özündə birləşdirir. Silip bu körpənin tərsi nəfəs almasını təmin edir və onu qoruyur. Silip Nə oldu? Sözün qutardı? Bizim aləmdə hamı bilir ki, heyma silip bitsə, mənə heç kim söz satdıra bilməz. Dava, oraya sənə bir də Reyhan'a yanını görməyim. Dava, gel. Xüsusi sponsor Sleepy uşaq bezləri. Ay Şirin, nə gözəl möbellər var. Deyirəm, amma sən dirəşmirsən ki, cəhizlərdən nəsə çatmır. Amma mən də deyirəm ki, bizim ev mebel şəhərciyində hər şey var. Divan, stol, komod, şkaf, hər şey almışıq da. Biliyorsun, yox, hər şey almamışsınız. Bir dənə şey yadınızdan çıxır. Nə? Bu kreslo. Neyinirsən bu kreslonu? Siryozum,
hər evdə hər kişinin belə bir kressosu olmalıdır. Niyə? Çünki axşam oturacam bu kressoda, əlimdə semçika titrəyə futbola baxacam. Arada da sənə deyəcəm, Süriyazım, Beyhanım, mənə oradan çay gətir. Şirin, yaxşı, Allah bu kreslonu. Amma sən futbola baxa bilməyəcəksən. Niyə? Çünki mən seriala baxacağam. Çayı da mənə sən gətirəcəksən. Yaxşı, mən gətirəm, mən gətirəm. Hayda, bax, oturmuşam burada semçika titrəylə. Xüsusi sponsor Bizim Ev Mebel şəhəri. Nə var, nəyə gəlmirsən? Salam qardaş. Oktay mənim yoxdur, işim var idi oyna. Allah, Oktay əmi yoxdur işi. Mənəm burada, sözü dinlə. Yox, özü ilə işim var idi, o görünmə. Qulaq as da, ev tikdirmək istəyirsən. Kvadrat 800 manata, usta, material, hamısı onun içində. Evi də tam təmirli təhvil verirlər. Damına qədər vurub, eskiz layihəsində özün seçirsən. Axıdır asağı sən verirlər, gedirlər. Atam, sənin ağlın başqa şirkətlərə gedilməsin. Bu Green Home-dir, ala. Oktay əmi də sən bunu deyəcəkdir də. Fərqi nədir? Mesela mənə bax, Oktay müəllim yoxdur, Şirin müəllim var. Sözü budur. Şirin müəllim, mənə açığı evzad lazım deyil. Mənə biraz borca pul lazım idi. Gəldim dedim ki, biraz iş Oktay əminədir. Yox, saxla. Borca pulu gəlib Oktay müəllimə istəyərsən. Get, mən ancaq ev işinə gəl. Davay. Xüsusi sponsor Green Home Construction. Dedə nə olub? Niyə xoşbəxt deyilsən? Bu sabah toyumuzda axı. Seriozum, xoşbəxt olmağına xoşbəxtəm. Prosta pis oluram da. Mama bizdən ayrı qalacaq. İndi öz aramızdır. Mən də belə mama uşağıyam axı. Düzdür, mama yeməklərini yeyirdim. İndi mama yeməklərini yeməsəm də mama bizdən ayrıdır da. Ona görə narahatam da. Yaxşı da Şirin. Düzdür, mən Mətiş xala kimi yemək bişirə bilmirəm, amma səni ac qoymaram. Gör sənə nə almışam? Ayda, bir-iki, seriozum. Sən mənə ən zəif nöqtəmdən vurdun. Halal deyilsən. Ayda, vay. Nuş olsun. Şirin, indi də görüm Mətiş xalanın yeməkləri yaxşıdır, yoxsa bir-iki dönə? İndi Mətiş xala qalar, indi ana qalar, nədən? Bir-iki əlbəttə. Xüsusi sponsor 1-2 dönər. Buna bax hala, bir axtan bizə yalan məlumat ver. Biz də başqasının hörmətini qoyuruq səhərdən buna. Yaxşı süpürə. Ata, mən buraları elə silib süpürəcəm ki, sizin heç birinizin izi qalmayacaq burada. Sonra gəlib orada deyəcəklər ki, Şirin burada heç bir oğlanın izi tozunu qoymadı. Ala sən idin buralar mənli idi deyən. Gəl görsən bundan sonra burada yatmaq yeri olacaq yoxsa yox? Ata, mən o mənada demədim, buralar mənli idi. Mən çox təmizkar adamım, başa düşdün? Yəni öz əli qabiliyyətimə inananam. Sizin də özünüzdə elə bir daveriya yox deyə belə təmizkar olasınız, bildirsiniz, inanmıram sizə. Tak işte bundan sonra burada bir dənə artıq əski şey görsəm, səliqəsizliyi görsəm məndən incimin. Boş danışma. Oranı süpür, sonra gəl buranı süpür. Ala, sonra bizim paltarları apar hamama, yu gətir. Hə, oca qısibam çatıb sizə. Hə? Hamı bilir, mən çöldə nə qədər oğlanların ləkəsini təmizləmişəm. Yığın qoyun bir qırağa yuvub verəcəyəm. Deyirəm, bala, özüm kimi dosta can yandıran oğlan görmədim də. Biz hələ sən kimi dost yandıran adam da görməmişik. Atam, sən deyəsən kamerada darıxırsan, ha? Keçək təkliyə. Şantrapır. Sənin günlərin, ayların, illərin var hələ burada. Hələ elə günə qırdan sağ çıxasan. Bildin ha? Danış görüm, sən qoyunu hardan tanıyırsan? Qoyunla bir sinifdə oxumuşam. Bu bizə məsələn niyə qoyun? Faxı müəllim, Kosu müəllim, sizə dedim ki, bunu verin mən 10 dəqiqəyə danışdırım. İstəyən. Mən nə bilirəm ki, nədə danış. Bilirsən neyi danış? Bu qoyunun boynundakı medalyonla traktordakı medalyon niyə eynidir? Traktorla da bir sinifdə oxumuşam. Köz sözü. Bunu mən özüm danışdıracağam. Mən bilirəm neyi deyəcəm. Eko, ged o daş ütünü qoy qazın üstünə. Yaxşı. Darıxma, göründü mən səni danışdıracağım yoxsa yox. Faxı müəllim, Kosu müəllim, qaz qutarı bey yanmır. Onda tok çaynikli xotda qaynar su ilə danışdıracağam mən bunu. Bu çaynikin boşluğu var, nəsə. Hayda, sen başın boşluğu var ya. Hayda, onun bittiğini Şirin biline ya. Heyp. Kanka Şirin burada olsaydı məşkəncə verərdi ya. Ay git, Şirin burada olsaydı biz bunu niyə danışdırırıq, ha? Şirin yoxdur deyənə bunu danışdırırıq da. Əcəb paradoks deyə düşmüşük. Özün sən ha, paradoks. Paradoks deyil, absurddur.
Paradoks bilirsiniz nədir? Yəni kənddə bir bərbər öz saçını kəsə bilməyən adamların saçını kəsir. Ondan soruşurlar ki, sən öz saçını kəsə bilirsən? Bərbər fikirləşir ki, əgər mən öz saçımı kəsə bilirəmsə, deməli mən öz saçımı kəsməməliyəm. Paradoks budur. Bərbər saç qırxın. Dənlək deyil, deyil mi dənlək? Yox, dənlək baş kəsin. Əcəb paradoksa düşmüşük. Faxı müəllim, Xoşu müəllim, sizə dedim ki, bunu verin mənə, beynimin qapağı atır, özüm danışdırım. Get danışdır. Sən danışdırmasa ona. Gör sən başına nəsə. Yeri danışdır. Get. Get danışdır. Yaxşı bəsdir. Danışıram. Ala yaxşı da, gəl də, güclə danışdırıq deyəm də bir dəqiqə. Cimcimliylə, səsin başıma düşdün ya, elə danışır. Sən də danış da, sənə görə dostumuz orada istirahət eləyir ya. Biz onu içmişəm, ona görə səsim güclənib. Yaxşı eləmişsən. Hər şeyin günahkarı çobandır. Traktor da fermanındır. Oradakı çoban eləyib hər şeyi. Seriozum. Hansısa toy atmen oldu, hə? Ara nə qədər yeməyə gətirmişsən. Amma bir dənə söz deyim. Bu karabasalara sevindim ha. Necə ürəyim istəyir dala. Şirin, sevdiyin bütün yeməkləri bişirmişəm. Deyirsən darıxmısan ev yeməkləri üçün. Həm ev yeməkləri üçün darıxmışam, həm də buranın yeməkləri üçün darıxmışdım. Mama qurban sənə. Sən buranın yeməklərini yemirsən? Üşümürəm mama. Prosta ki, başım qarışdı bilsən nəyə? Burada mən səliqə səhman dərs keçirəm axı hamısını. Nə bilim, kim necə yatsın, kim necə dursun, dişləri necə yusun, yerini yıxsın, hə? Başa düşdün? Başım qarışdı ona görə buranın yeməklərini yeyəmədim də. Mənim sevgilim ağıllıdır da. Hara gedir, oranı düzəldir. Şirin, nə vaxt çıxırsan? Darıxmışıq sənin üçün. Şirin, mən də darıxmışam da sizin üçün. İnşallah bu məsələnin üstündə işləyirlər. Az qalıb çıxıram, az qalıb. Mama, mən Xosuya siyahı vermişdim ki, onları alıb gətirəsən. Gətirdin? Hə, gətirmişəm. Bax, bu sənsin, mop. Mop. Mopu neynirsən? Seriozum, belə deyim də, burada bəzi adamlar var ki, onlara nakazat edirəm, başa düşdün? Yəni, bu ilə onları incidirəm, döyürəm. Baxmadan bita da deyərdim gətirmə, bita yandırır da, başa düşdün? Slipini neynirsən? Seriozum, mən onları döyəndən sonra baxma da, biraz otaq zat çəkilənir, qan zat, başa düşdün? Şirin, nə olur, qan olmasın da, heç kəsi vurma, xahiş eləyirəm, mənə görə. Yaxşı, sənə xətirbə də dava eləmərəm, amma mopla bu slipi qalsın. Bu da əlcəklər. Bax, bu əlcəkləri nəyə qoy dedim gətirsin? Burada çoxdan yatanlar var, çoxdan suruq çəkənlər var. Bunlar darıxırlar, gecə, səhər, tuturlar dəmirlərdən, belə silkəlirlər. Deyim, onlar bunları giyinsin ki, əllərin mazılınmasın da. Mama, mənim üçün corab gətirmirsən də, hə? Mama qurban, sənə 250 cüt corab gətirəcəkdim. Yükümüz ağır oldu, gətirə bilmədim. Ha, mama, mən 250 dənə corabı neynirəm? Mən Adnan Oktarza da, mənim 1089 il iş veriblər. Neynirəm o corabı? Mama qurban, 150 dənə də üz qırxan gətirəcəkdim. O da qalsın başqa vaxta. Mama, mənim neçə dənə üzüm var ki, onu qırxın? Neynirəm 150 dənə üz qırxanı? Yaxşı, mama qurban, siz söhbət eləyin. Ürəyinizdə nə söz varsa danışın, mən indi gəlirəm. Gəlirəm indi. Yaxşı. Gör sənə nə deyirəm, mən sənə 150 dənə üz qırxan göndərmişəm, özdə sabunla. Dənəsi 50 qəpikdən 75 manat eləyir. Bir də 250 cüt corab eləyir 100 manat. Onu sən mənə hoptum eləyib 150 manat verərsən. 25 manat da halal xoşun olsun. Sağ ol. Hə, Rafiq. O dediyim yerə bütün bizim o boş olan uşaqlardan göndər, təcili 2 dənə A-frame tiksinlər, özə ən premium materiallarla ha. Birində özüm qalacaq, o birində uşaqlı ailə qalacaq. Hə. Oya bizdən yaxşı A-frame tikən olacaq, biz Green Home-uq, göndər tiksinlər. Bunu tapşırdım. Oya buna baxıyorum. Hələ uşaq olur, nə qədər mənə hədiyyə aldırdı ya. Heyfdirdi Mirvarı. Mirvarı 9 ay hamiləlik boyunca hər ay mənə 2 dənə sabun aldırırdı, 2 dənə paraşok. Birini işlətməyə, birini iynənməyə. Mirvarı belə idi, Mirvarı belə idi. Görək bunun axırara gedir. Октайчик, привет. Я пришла. Sen aldın mənim üçün mənim sersə istəyənlər? Ürəyin istəyən hər şey olmuşam, Nasya. Amma bir şey başa düşmədim. Bu slipini başa düşdün də. Bu slipi uşaq üçün. Bu heç. Amma bax bu telefondur, bu qızıl boyunbağıdır, sonra bax bu açqıdır,
Sonra bax, bu saat, baba, bu saat, baba, bu saatı hamilə adam buraya niyə istəsin də, ay Nastya, niyə istəsin axı? Aktaçıq çox sağ ol. Mən çox xoşbəxtəm. Xoşbəxt olarsan da bu qədər hədiyyədən sonra. Əsas odur ki, uşaq da xoşbəxt olsun, Nastya. Qısası uşağa görə mən sənə qoşdu deyəcəm. Mən həkim yanına getmişəm. Buşum, həkim dedi ki, mən həmilə deyiləm. Test aşıbqı çıxdı. Mən təzdən eləmişəm, uca bir hədd göstərir. Mən başa şimdi uşaq yoxdur. Nə qəşəng. Qoy ana, qoy. Sen niye bir biraz uzun oldu ha. Neyse sen niye bir başka söhbət etsən, benim Vay. Çoban qardaş, xoş gəlib. Zəhmətkeş insan, icazə ver əlindən sıxım. Ver. Aman əyləş. Bu nədir? Kafedə quzu saxlayırsınız? Çoban qardaş, sən ki bizi bu nisyozlu şirinin əlindən qutardın ha. Halal olsun. Nətər yəni? O sizin dostunuz deyil? Yox, niyə hardan dostumuz oldu ya? Bir adam ki, tamam edəndə qabağındakı yüzünə belə cırmaq atar. O nətər mujikdir, nətər dost sən o? Ala bir dənə vilkaya görə anasını tutduran adam diyor o. Ala nisyozlu adamdır da deyirəm o. Nisyozlu adamdır. Sən vaxtında o torbasını tikimsən. Malades. Sən can, bu quzunu verin aparım. Quzu? Mənə bax, danış görək, onu necə tutturmuşsan, quzunu verəysən. Doğrudan. Yalandan. Bir dənə mələsin baxım. Mələsin. Eko bir dənə mələ. Me. Buna bax. Səsi gördün? Əmliyi quz. Bir dənə də ver. Nə zor. Bu oldu mənim. Qaqalar, deməli, fermadakı qoyun quzunun hamısını satıb, pulunu yemişdim. Bir gün fermanın yiyəsi mənə zəng elədi ki, 2 günə ora gəlirəm. Mən də neynədim, yığdım şirini ki, dur gəl fermaya. Qardaşın sənə bir dənə qonaqlıq versin ki, gəl görəsən. Darma. Amma dedim ki, ehtiyatlı ol. İçəri girəndə qapının üstündə kamera var. O daşla vırsındır ki, görən olmasın. Quzunu kəsdim, bunun nəyi var, yedizdirdim, içizdirdim. Yola saldım. Yola salandan sonra bu tərəfdən keçdim evin bölünə, bir dənə qoyunu saldım bunun qapısına. Qoyunu saldım qapısına ki, bütün söhbət hamısı qalsın bunun üstündə. Nətər plandır? Nətər plan olmağını o polis deyəcək. O rəzimini çıxarırsan. Nətər yəni? Ora bax. Nətərdir? Gəl atam, bu sənin çayın. Necə öyrədmişdim sənə? Nuş olsun atam, nuş olsun. Bunun şirniyyatı hanı? Şirniyyatı var. Mama bu siz nə qədər şirniyyat göndərir? Bir gətirərəm içindən seçərsiniz. Doludur şirniyyat. Gəl, bu da üçüncü hüfz. Bu nə çaydır? Sən bilmirsən, mən Türk çay içirəm. Dəm az qalmışdı. Narahat olma. İndi qardaşım burada bir dənə hoqqa verəcək. Mən bir səndə çay dəmliyəm. Heç kim deyənməz ki, indiyənə kimi. Şirinin çay pis idi. Ala, biraz tez elə. Bu nədir lan? Atam, sən stəkan qırmaqla mənə qorxudursan? Ayıb dörsənsin? Hə, mama bura 2 dənə nabor stəkan göndərib. Sən mənim ilə qorxudan mərsən. Kişi, sən belə çay dəmləsən, o 2 nabor bir həftəyə qutaracaq. Sənin də mama elə türməyə stəkan aparıb gətirməklə məşğul olacaq. Utanmırsan, o ana deyir, anam müqəddəs deyir. Anam benim sənin üçün bura stəkan daşıyandır. Mən fikirləşmirsən, biraz sözlərə fikir ver. Şirin, sən yadından çıxartma ki, srokun axırına kimi buradasan. Sən günüvü axırıncı günüvə kimi qara eləyərəm. Öyrəş də, yavaş-yavaş. Cəbiyev Şirin Şərbət-oğlu. Sağollaş kamera yoldaşlarından əsl cinayətkar tapılıb. Səni azadlığa buraxırıq. Azadlığa? Azadlıq. Ay çayı bəyənməyənlər. Tütdü şirniyyatını. Ay cavan qarğa. Əlvida. Ay qoca qarilla. Sağ ol. İstəyən keti. Sən də sağ ol. Mən gedirəm. Gediyənlərə. Yervər. Sən bu vilka ilə qarnımızdan 4 dənə deşik açaram ha. Yemək yeyəndə ilişim qalar mədə bizdə. O yeməyi də zubatiska ilə təmizləyər. Üldüz ala. Mən gedirəm. Azadlıqdayım. Gedək müəllim, gedək.
Salamet. Eşitirsiniz? Bir şey yadımdan çıxdı. O göy slip var ha. O, gel silinmək üçündür. Dedim ki, qoy yadımızda qalsın.